Azərbaycan Respublikası Baş Prokurorluğunun qanunvericiliyə uyğun olaraq İctimai Televiziya və Radio Yayımları şirkətinə təqdim etdiyi rəsmi məlumatı təqdim edirik. Təqsirləndirilən şəxs Məmmədov Qabil Əmrahoğlu barəsində Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 467-13.4-cü maddəsinin tələbinə əsasən rəsmi xəbərdarlıq. Cinayət prosesini həyata keçirən orqanın adı, ünvanı və əlaqə məlumatları Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsi, ünvan, Bakı şəhəri, Binəqədi rayonu, Dərnəgül yaşayış sahəsi, 21-ci Dağlıq küçəsi, 3105-ci məhəllə, telefon 012 361 16 26, faks 012 492 00 19, elektron poçt ünvanı kontakt@işarəsi prosecutor.gov.az. Çağırış vərəqəsinin verilməli olduğu şəxsin prosessual statusu, soyadı, adı və atasının adı. Təqsirləndirilən şəxs 15.05.1977-ci il təvəllüdlü Məmmədov Qabil Əmrahoğlu. Şəxsiyyət vəsiqəsinin seriyası 155-47-052, fin nömrə 546 ZGEA. Çağırışa gəlmənin vaxtı, tarix və saat və yeri. Təqsirləndirilən şəxs Məmmədov Qabil Əmrahoğluna izah edilir ki, o şəxsiyyətini təsdiq edən sənədlə birlikdə 17 aprel 2025-ci il tarixdə saat 10:00-da Bakı şəhəri, Binəqədi rayonu, Dərnəgül yaşayış sahəsi 21-ci Dağlıq küçəsi 3105-ci məhəllə ünvanında yerləşən Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsinin inzibati binasına gəlməlidir. Təqsirləndirilən şəxsə münasibətdə ittihamının mahiyyəti 242-00-60-58 nömrəli cinayət işi üzrə Məmmədov Qabil Əmrahoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 24 maddəsi üzrə təqsirləndirilir ondan ötürü ki, onun Azərbaycan Respublikası ərazisində 2015-17-ci illər ərzində ayrı-ayrı şəxsləri müxtəlif dövlət qurumlarını işə düzəldəcəyi, onlara pensiya və sosial müavinət verilməsini təmin edəcəyi ilə aldadıb, etibarlarından sui-istifadə etməklə 10 nəfər şəxsə məxsus. Ümumilikdə 29.597 manat məbləğində nağd puldan ibarət özgə əmlakını ələ keçirib, zərər çəkmiş şəxslərə xeyli miqdarda ziyan vurmaqla təkrarən dələduzluq etməsinə. Bundan başqa 30.06.2019 və 21.10.2019-cu il tarixlərdə internet informasiya resurslarında Azərbaycan Respublikası ərazisində qabaqcadan əlbir olduğu digər şəxslərlə birlikdə terrorçuluq cinayət əməllərinin törədilməsə yönələn açıq çağırışlar etməsi və bu cür məzmunlu materialları açıq olan internet resurslarında yaymaqla terrorçuluq hərəkətlərini çıxışlarında ifadə etməsinə. Həmçinin 2019-cu ilin əvvəllərindən 2020-ci ilin aprel ayına qədər olan müddət ərzində qabaqcadan əlbir olduğu digər şəxslərlə birlikdə müxtəlif valyutalarda 10.000 manat pul vəsaitini birbaşa və dolaya yolla WhatsApp proqramı üzərindən Azərbaycan Respublikasında olan şəxslərə terrorçuluq məqsədi ilə göndərməklə terrorçuluğu maliyyələşdirilməsə yönələn hərəkətlər edilməsinə. Eyni zamanda 14.07.2020-ci il tarixdə qabaqcadan əlbir olduğu digər şəxslərlə birlikdə Azərbaycan Respublikasında ictimai sabitliyin pozulmasına səbəb olan ictimai qaydanı kobud surətdə pozan, hakimiyyət nümayəndəsinin qanuni tələblərinə tabe olmamaqla əlaqədar olan və nəqliyyatın, təşkilatın normal fəaliyyətinin pozulmasına səbəb olan, hakimiyyət nümayəndəsinə xidməti vəzifələrini yerinə yetirərkən zor tətbiq etməklə müqavimət göstərilməsi və xidməti vəzifələrini yerinə yetirilməsi ilə əlaqədar onlara qarşı zor tətbiq edilməsi ilə bağlı, habelə öz qulluq borcunu yerinə getirən zərər çəkmiş şəxsin əmlakını qəsdən məhv etmə və zədələməklə ağır nəticələrə səbəb olan və ziyan vuran cinayətin törədilməsini, cinayətin iştirakçılarının fəaliyyətlərini əlaqələndirməklə, cinayətin törədilməsini istiqamətləndirməklə, onlarda cinayət törətmək qabiliyyətini möhkəmləndirməklə təşkil və rəhbərlik etməsinə. Göstərilənlərlə yanaşı 2023-cü ilin oktyabr ayından etibarən davamlı surətdə qabaqcadan əlbir olduğu digər şəxslərlə birlikdə özgənin xeyli miqdarda əmlakını əldə etmək məqsədi ilə internet informasiya resurslarında Azərbaycan Respublikasında yaşayan şəxsin şərəf əlaqətini alçadacağı hədəsi ilə 28.500 manat məbləğində pulu hədə-qorxu ilə tələb etməsi və 24.02.2014 və 27.02.2024-cü il tarixlərində şəxsin barəsində rüsva edici məlumatların internet informasiya resurslarında qeyri-məhdud sayda internet istifadəçiləri arasında paylaşmasına əsaslı şübhələr müəyyən edilmişdir. 29.10.2019-cu il tarixli qərarla təqsirləndirilən şəxs Məmmədov Qabil Əmrahoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 28.214.2.1, 28.214.2.3 və 214-2-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmaqla istintaqdan qaçıb gizləndiyi üçün həmin tarixdə
tarixli qərarla barəsində axtarış elan edilmiş və Bakı şəhəri Səbaət rayon məhkəməsinin 30-10-2019-cu il tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. İş üzrə toplanmış sübutları məcmusuna əsasən 17 iyul 2024-cü il tarixdə Məmmədov Qabil Əmrahoğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 24 maddəsi üzrə yenidən ittiham elan edilməsi haqqında qərar qəbul edilmiş, lakin o, Azərbaycan Respublikası hüdudlarından kənarda olduğundan ona ittiham elan etmək mümkün olmamışdır. Çağrılan şəxsin prosesual hüquq və vəzifələrindən izahı. Təqsirləndirilən şəxs Qabil Məmmədova izah edilir ki, ibtidai istintaqda şəxsən iştirak etmək, özünün seçimi əsasında müdafiəçi vasitəsilə təmsil olunmaq və digər prosesual hüquqlara malikdir. Müdafiəçidən istifadə etmək istədiyi halda müdafiəçi barədə məlumatları cinayət prosesini həyata keçirən orqana göndərməlidir. Qiyabi icraatın açıla biləcəyi və ya qiyabi hökmün və ya məhkəmənin digər yekun qərarının çıxarıla biləcəyi barədə xəbərdarlıq. Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 54.2.1.7-ci və 467-13.3-cü maddələrinin tələblərinə əsasən Qabil Məmmədova xəbərdarlıq edilir ki, çağrışa gəlmədiyi halda Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsi ilə müəyyən edilmiş qaydada barəsində qiyabi icraat açıla bilər və barəsində qiyabi hökmün və ya məhkəmənin digər yekun qərarının çıxarıla biləcəyi ilə nəticələnə bilər. Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsi 14.03.2025-ci il.